Salam dostlar, mən Toğrul Ahmet. Çox istəyirdiniz ki, 015-ə reaksiyalar gəlsin. Bu videoda Azərbaycandakı ən qəşəng 015-lərə baxırıq. Getdi. Birinci ağ 015-imizə baxırıq. 62 seriya ilə Zakatalalılar. Həmişəki kimi Zakatala maşınları qəşəng olur. Zakatalada Sovet maşınına yaxşı baxırlar, maşallah olsun. Yüngülvari Peredok, S-güzgü, bir də fiolet ve plyonka vurub da arxaya. Amma qara ilə qarışıq vurubdur, qəşəng görsənir. Yəni bildiyimiz sadə 015-dir. O qədər də fərqli bir şey görmədim, amma qəşəng solidnidir. Getdik növbəti videoya. Qara rəng çox qəşəng görsənir də 015-ə. Çəkiliş də özü də maşallah olsun. Oy, qaqaşa var. Oy, zor keçid elədi ha. Bir dənə orasına baxaq uşaqlar. Oy, çox qəşəng keçdi ha burada. Qaqaşa məlli başlı sürür ha şəhərdə. Maraqlı klipdir. Filmə baxırsan elə bir. 015-in reklamı ola bilərdi bax bu video. Qəşəng də, çox maraqlı çəkiliş olubdur. Diskləri də qəşəngdir, fikir verin. Elə bir yumru deyil də, bunlarda iş disk gedir. Qəşəng görsən. Peredok da solidnidir. Deyəsən kuru plyonkadır. Bilmirəm, elə görsən buradan. Yox, qabaqda yoxdur, amma yanlar kuruqdur. Qəşəng də, maraqlı klipdir. Ambiyans işıqlar çox qəşəng idi ha. Rolu da qəşəngdir uşaqlar. Bu rol pahalı rol da. 200-250 manat səhv eləmirəmsə. Mat. Ulduz tavan, qəşəng. Qaqaş maşının içində konkret pul xərcləyib da. Çox solidin olub amma. Pribord da dəmdən priborddan. AMG pedallar. Uzunuşqa gözgü, qəşəngdir maşallah olsun. Getdik növbəti videoya. Qəşəng. 3 dənə maşın var, arada 015 fərqləri əsas. İnamarkaların yanında seçilir də 015. Bez nomer. Çox qəşəng də uşaqlar. 215 ilə Melibel disklər 015-ə belə tutarmı deyə heç vaxt gözləməzdim. Amma çox solidni görsənir ha. Çotki görsənir özdə. Amma bir də güzgülər S-güzgülər olmalı idi. Öz güzgüləri biraz balacadır. Amma rəngi çox solidni da. Mən ən ləzzət eləyən rəngdir də bu rəng. 015-ə konkret oturur da. Bu rayonumuzdakı 015-dir. Qəşəng 015-dir həqiqətən. Videoda göründüyündən də gözəldir rayonda. Qəşəng maraqlı nömrəsi də var. Özü bir dənə işıqlarına fikir verin. Ağla sarı qarışıq yanır, maraqlı görsən. Özü də Amerikanka da yanıb sönür, interesli görsən. 215 S-güzgülər. Qəşəngdir maşallah olsun. İstəyir 4 motor olsun, istəyir. Səsə baxın uşaqlar. Xatirəsi olan küçədə hamı bir atır. Bu səs qaqavza tutuzdurub da bu səsi. TikTokda baba bu səsə videolar çəkilibdi. Bu arada PM Antina çox qəşəng yaraşır ha 015-ə. Amma 07-yə oturmur. 015-ə həqiqi interesli görsən ha. Düzün mən daha çox Mercedeslərə yaraşdırıram Antinanı. Amma 015-ə də pis oturmayıb. 42 seriya ilə Lənkəran maşınıdır yəqin ki. Lənkəranları salamlayırıq buradan. Konkret Bezburjundan maşın. Efir görsən ha. Yenə metalik 015. Qəşəng. 50 Sumqayıt seriyası. Qəşəng. Sumqayıtda yəni bizim çəkilişimizi görüb sizə yəqin. Oliqarx style mahnısında olan. Həmin küçələr tanış gələ bilər. Maşallah olsun 015 də qəşəngdir, çəkiliş də qəşəng olub ha. Amma yəni belə bir dəyişiklik yoxdur. Sadə 015-dir, amma sadə də olsa qəşəng görsənir də. Bu amortizatorları çıxarıblarmı görəsən? Bunu bilirsiniz uşaqlar necə eləyirlər. Kim bilirsə şərhlərdə mütləq qeyd eləsin, görək kimlər biləcək. Nömrələri də çıxarıb ezdi maşını. 015-də zadda yəni qabaq veduşilərdə ən çox xoşuma gələn şeydir də bu. Bunu mən bilirəm necə eləyirlər. Sadəcə olaraq sizdən soruşmaq istəyirəm ki, görüm siz bilirsinizmi? Keçək növbəti videoya. Gördünüz uşaqlar 4-dən 3-ü. 4-dən 3-ə fikir verdiniz. Maşın at kimi qalxır qabağa. Amerikankalarda qəşəng görsən ha. Özdə tünd zoğal rəngdir. Xoşum yardı o rənglə mən. Getdik növbəti video. Allah kömək olsun. Allah heç kimə belə qəza göstərməsin. Ümumiyyətlə qəza göstərməsin. Təki qəzalardan, təhlükəli anlardan uzaq olaq inşallah. Görürsən mi?
Kolonkaları gördünüz arkadaya. Əsas can sağlığı olsun uşaqlar. Dəmir parçası sadəcə bu. Əsas özünüzə bir şey olmasın. Oo. 0.15 farası deyir. Oo uşaqlar, çox qəşəng görsən axı. 0.15 sürənlər bu faradan mütləq alın ha uşaqlar. Bu fara kim yığıbsa çox qəşəng yığıb. Həqiqətən 0.15-ə də çox efir görsənir ha. Biraz BMW stillidir. Amma bir dənə 0.15-in üstündə təsəvvür eləyin bunu. Burada qaranlıqdır. Gecə gələndə nətər görsənir. Çox viddidir amma. Bu avtomobili şəhərdə harda görsən O lider disk hansı maşına lider disk qoyurlarsa promoy vidə bilir də. Lider disk bu qədər mi gözəl olmalıdır? Ağ rəngə də qəşəng yaraşır ha. Çox dolu görsən ha maşın. Yəni belə dəyişiklik yoxdur. Maşında bir dənə lider disk var, amma gör nə qədər vid qatır maşına. Getdi növbəti video. Uşaqlar indi sizə sonuncu 0.15-i göstərəcəm. Mənim ən çox bəyəndiyim 0.15-dən TikToka Vaz 0.15 yazanda çox 0.15-lərin videosu çıxdı. Amma ən çox xoşuma gələn 0.15 bu 0.15-dir. Bir dənə nömrəsinə də fikir verin. Nömrəsi vahşi video verir də. Getdik baxaq. Qəşəng. 112-lər viddə olur da qaqa. Prosta bir dənə mənim maşınımdan sabahı. Tək fara, ledin birini yandırıbdı. Qəşəng daha, solidlidir maşallah. Efirdir, sağlığından qismət. Həqiqətən yəni periyodoku da normaldır, yəni solidlidir. Nə çox hündür deyil, nə də ki çox alçaq deyil da. Eski üzgüləri falan, arxa fiolet plyonka, salonda səliqəlidir. 0.15 videoları çox istəyirdiniz. Rəngi də qəşəngdir bu arada. Qara rəngdə. Dostlar, burada videonun sonuna çatdıq. 0.15 videoları çox istəyirdiniz. Nəhayət bugünkü gün nəsib oldu bizə. Bundan sonra, bu videodan sonra hansı maşına reaksiya istəyirsinizsə, mütləq şəkildə şərhlərdə yazın. Videonu bəyənib kanalımıza abunə olmağı, ən əsası da bildirişləri açın ki, video paylaşılanda sizə bildiriş getsin. Mənim üçün sizlərin hər birinin şərhi dəyərlidir. Onun üçün mütləq şəkildə dostum, sənin şərhini aşağıda gözləyirəm. Və baxıb ürək atacağım inşallah. Sağ olun, salamat qalın.